Azərbaycan Dövlət Neft Şirkətinin Türkiyədəki neft emalı, neft kimya, təbii qaz və enerji ticarətinin əsas iş sahələrində fəaliyyət göstərən törəməsi Sokar Türkiyə şirkəti bu sahələrdən kənar qrup şirkətlərdən olan Millennium Telekommunikasiya şirkətini aktivindən çıxarır. Bu barədə report Sokar Türkiyənin məlumatına əsasən xəbər verir. Bildirilib ki, Millennium bu razılaşma çərçivəsində artıq Albaraka portfel yönetimi 4-cü qarışıq risk kapitalı investisiya fondu çətiri altında müştərilərinə xidmət göstərəcək. Qeyd edək ki, 2019-cu ildən Sokar Türkiyə qrupuna daxil olan Millennium şirkəti təxminən 400 min abunəçiyə sürətli, öhdəliksiz və limitsiz fiber internet xidməti təqdim edərək Türkiyənin aparıcı alternativ operatorlarından biri olub. Şirkət fərdi və korporativ müştərilərə yüksək sürətli və fasiləsiz internet xidməti təqdim etməklə yanaşı, müştəri məmnuniyyəti yönümlü yanaşması ilə sektorda hörmətli mövqedə yer alır. Bu satışın həyata keçirilməsi ilə Sokar Türkiyənin neft emalı, neft kimya və təbii qazı əhatə edən əsas iş sahələrinə fokuslanaraq əməliyyat səmərəliliyini artırma və davamlı böyümə hədəflərinin reallaşmasına töhfə verəcək.